Hər gün milyonlarla insan avtobusdan istifadə edir. Son vaxtlar avtobuslarda yaşanan insidentlərlə hər birimiz qarşılaşırıq. Burada kimin haqlı olub-olmamasını ayırd etmək isə bəzən müşkülə çevrilir. Bizi A məntəqəsindən B məntəqəsinə çatdıran avtobus aparıcılarının, yəni sürücülərin psixi vəziyyəti və sağlamlığından isə bixəbərik. Çox vaxt sürücülər sərnişinlərdən qaydalara əməl etməyi tələb etdikdə onların reaksiyası heç də bir mənalı olmur. Maraqlısı isə ondadır ki, baş verən insidentlərin çoxu kart sistemi ilə işləyən avtobuslarda olur. Paytaxtda apardığımız sorğu zamanı bəlli oldu ki, neqativ halların baş verməsi müxtəlif səbəblərdən yaranır. Sürücünün döyülməyinin səbəbkarı sürücünün xozeynidir. Ona görə ki, maşını o az bıraxır. Arasında olan interval uzun çəkir. Pasajda da əsas. Sürücüyə deyir burada saxla, sürücüdə deyir burada olma, icazə yoxdur saxlamağa. Onda da pasajir başlayır sürücünü vurmağa. Baxır ki, zəifdir, vurur. Qol güclüyü, amma güc gələnmir, vuranmir. Şoferin döyülməyinə baxdım ki, ona çox pis oldum. O vəhşilik doğru deyil, vətən olur ona. Amma deyim ki, şoferlərin 70%-i məcbur eləyir ki, onlara əl qaldırır. Bir-iki dəfə də mənim özümlə də mübahisəm olub. Bağırmağı, çırmağı, köbutluğu. Ancaq bizim cəmaat bu dayanacaqlara rücənmək istəmirlər də. Hamısı ondan belə gəlir. Cəmaat istəmir də dayanacaqda düşüb minməyə, istəyirlər taksi kimi istifadə edəsinlər bu boyda avtobusu. Paytaxtdan kənara işləyən avtobuslarda problemlər daha qabarıqdır. Bəzən heç sürücülük vəsiqəsində D kateqoriyası olmayan sürücülər də var. Belə avtobusların yağın söndürmə balonu və tip çantası da qaydasında olmur. Ancaq mövcud problem aidiyyəti qurumları da ciddi addımlar atmağa vadar edib. Bakı Nəqliyyat Agentliyi daşıyıcı şirkətlərə sürücülərin işə qəbul olunmasında öz tələblərini irəli sürüb. Qurum işə götürülmədə avtobusların texniki göstəricilərində neqativ halların olduğunu etiraf edir. Ancaq yeni yaradılan sürücü təlim mərkəzi sayəsində kənardan işə qəbul olunmağa son veriləcək. Həmin mərkəz sayəsində sürücülər qiymətləndirmədən keçəndən sonra onların adı bazada peşəkarlar kimi saxlanılacaq. Hər hansı bir daşıyıcıya deyək ki, sürücü lazımdırsa, o həmin özünün ehtiyacı olan qədər sürücü ilə bağlı agentliyə müraciət edəcək və həmin müraciət əsasında ki, bir nəfər əgər bir vakant yeri varsa, biz ona 5 namizəd təqdim edəcəyik və həmin namizədlər arasında daşıyıcı seçimini apara bilər. Bakubas Məhdud Məsuliyyətli Cəmiyyəti artıq bu cür yenilikləri tətbiq edir. Cəmiyyət sürücülər üçün kurslar təşkil edib. Ən əsas məsələ isə sürücülərin həkim müayinəsindən keçməsidir. Gün ərzində dalbadal olaraq bir neçə dəfə ona sərnişin köpüklük göstərirsə, bu insanda artıq istər-istəməz müəyyən dərəcədə gərginlik əmələ gəlir. Ancaq təbii ki, bu da təbii haldır, yəni bu da qaçılmaz bir məsələdir. Ancaq buna baxmayaraq, biz yenə də daimi olaraq sürücüləri nəzərə saxlayırıq. Onların, belə deyək də, nəzarətçilər tərəfindən yoxlanışını gündəlik həyata keçiririk və eyni zamanda hər hansı bir nöqsan aşkar olursa, haqqında tədbir görülür. Avtobusda təkcə sürücüdən yüksək mədəniyyət gözləmək lazım deyil. Bu işdə sərnişinlərin də üzərinə məsuliyyət düşür. Bizə isə gələcəkdə bu cür faktların azalmasını gözləmək qalır.